Salam. Bugünkü dərsimizdə alkanların alınma üsulları ilə tanış oluruq. Sənayədə alkanları bir neçə üsulla alınır. Birincisi neftdən. Neftin tərkibində bildiyimiz kimi bəlk, maye və həll olmuş şəkildə qaz aqreqatalarında olan alkanlar var. Ona görə də neftdən fraksiyalı distillationla bu alkanları ayırmaq olur. İkinci Təbii və neftlə birlikdə çıxan qazların da tərkibində metan, etan, propan, butan kimi alkanlar var. Ona görə də təbii qazdan da alkanlar almaq olar. 3-cü. Daş kömürün kokslasdırılmasından alınan koks qazının tərkibində 25 faizə qədər metan olur. Koks qazından metan ayırmaq olar. Və sintez qazından. Sinttez qazı CO və H2 Bu ə, qazın temperatur və katalizator iştirakında CnH2n+2 yazmışıq, çünki konkret bir alkan alınmır. Alkanların qarışığı alınır. Ona görə də ümumi formula ifadə olunur və su ayrılır. Bu ə, alkanların qarışığı sintetik benzin və ya benzin sintin adlanır. Laboratoriyada alkanların bir neçə ümumi alınma üsulları var. Onlardan birincisi. Toymuş bir əsaslı karbon turşularının natrium duzunu bəlk natrium hidroksidlə birgə qızdırmaqla alkan almaq olar. Əvvəlcə aydınlaşdıraq. Toymuş bir əsaslı karbon turşusunun natrium duzu nə deməkdir? Qeyrincə kimiyada turşu anlayışıyla tanışsınız. Kür üzvi turşular hidrogen atomu və turşu qalığından ibarət olur. Üzvi turşular isə tərkibində karboksil qrupu dediyimiz COOH qrupu olan maddələrdir. Karboksil qrupu sıranın birinci üzvündə, yəni qarışqa turşusunda hidrogenə birləşib. Yerdə qalan bütün turşularda radikala birləşib, yəni metil, etil, propil, butil Onları ümumi şəkildə biz R ilə göstəririk. R radikal deməkdir. Toymuş turşu o deməkdir ki, R radikali doymuş olsun. Yəni R radikalında p rabitəsi olmasın. Bir əsaslı karbon turşusu o deməkdir ki, karboksil qrupunun sayı 1 ədəd olsun. 2 karboksil qrupu olsa turşu da 2 əsaslı turşu sayılır. Bu bir əsaslı turşudur. Üzvi turşuların duzu dedikdə də karboksil qrupunda olan hidrogen atomunun metalla əvəz olunması nəzərdə tutulur. Üzvi turşularda radikalda olan hidrogenin metalla əvəz olunması nəzərdə tutulmur, yalnız qrupdakı. Deməli, CH3COO natrium. Bu üzvi turşunun duzudur. Natrium hidroksidlə qızdırıldıqda natrium 2CO3 əmələ gəlir pokisim ayrılır. Natrium 2 CO3. Yerdə hansı hissəciklər qalır? Metil radikali qalır. Qələvidən hidrogen qalır. İkisi birləşir, olur CH4. Deməli, turşuda radikal nədirsə, axırda ona uyğun alkan alınır. İndi aşağıdakı reaksiyada tətbiq edək. C2H5COO natrium plus natrium hidroksid. Bayaqki qaydadır. Bütün reaksiyalarda belə gedir. Natrium 2CO3 alınır. Bu ortaq maddə olacaq. C2H5 və hidrogen birlikdə C2H6. Siz bu üsulla məsələn propan almaq istəsəzsə Deməli, radikal qismində propil radikalını yazmalısınız. C3H7. Butan almaq istəsənsiz, C4H9 yazmalısınız. Alkanların laboratoriyada alınma üsullarından ikincisi virus üsuludur. Virus yolu üsulu, alkanların monohalogenli törəmələrinin mono bir deməkdir halogenlə bildiyimiz halogen. Yəni Alkanın bir hidrogeninin halogenlə əvəz olunmuş törəmələri. Bu maddələrin natriumla qarşılıqlı təsirindən ibarətdir. Bu reaksiya zamanı həmişə karbon atomunun sayı artır, yəni zəncir uzanır. Məsələn, 2 mol metil bromid 2 mol natriyumla C2H6 əmələ gətirir və natrium bromid. Baxaq reaksiyanın mexanizmi necə gedir. Metil bromidləri tək-tək yazdıq. Bromları qarşı-qarşıya duracaq formada. Natriyumu da ortada yerləşdirdik. Natriyum 1 valentli metaldır. Ona görə də 2 brom atomunu e, qoparması üçün biz 2 mol natriyum götürməliyik. Natriyum brom atomlarını qoparır. 2 mol natriyum bromid şəklində ayrılır. Yerdə qalır 2 metil qrupu. Metil qrupları da Təbii ki, onlar radikallardır, sərbəst qala bilməz. Dərhal bir-biri ilə birləşir, əmələ gəlir C2H6. Vürs reaksiyası zamanı, əgər biz iki eyni radikal götürmüşüksə, alınan alkandakı karbon sayı götürülən radikaldakı carbondan 2 dəfə çox olur. Vürs reaksiyası test toplusunda da və tapşırıqlarda da çox tətbiq olunan reaksiyadır. Ona görə də bir neçə nümunə əsasında bu üsulu bir qədər möhkəmləndirək. Daha bir sadə nümunəyə baxaq. Eyni radikal götürmüşük yenə. 2 mol etil bromid. 2 mol natriumla. Həmişə natrium bromid ortaq ortaq məhsul kimi alınır. Bizim üçün əsas vacib olan burada alınan yüzdə maddədir. Aşağıdan yazırıq. C2H5Br qarşı-qarşıya da yaza bilərsiz, alt-altda da yaza bilərsiz, fərqi yoxdur. C2H5Br və 2 mol natrium. Brom atomları natriumla birlikdə ayrılır 2 mol natrium bromid şəklində. Yerdə 2 etil radikalı qalır. Etil radikalları da bir-biri ilə birləşir C2H5 C2H5 Yəni bu hansı alkandır? C4 H10 butan. Vürs reaksiyasında həmişə zəncirin uzanması baş verir. Test toplusunda da bu tip suallar çoxdur. Hansı reaksiya nəticəsində zəncirin uzanması baş verir? Siz həmişə belə suallarda vürs reaksiyasını seçməlisiniz. Maddələrin qarşısında iki əmsallarının olub-olmamasının fərqi yoxdur alkil halogenid və natriumla gedən reaksiyanı seçməlisiniz. Elə hallarda olur ki, iki fərqli alkil halogenid virus reaksiyası üzrə birləşir. Məsələn, metil bromid və etil bromid. İki fərqli alkil halogenid götürülübsə, üç fərqli məhsul alınə bilər. Bu zaman 6 mol natrium atomu götürülür. Sizin hər dəfə reaksiyalarda natriumun bromlarla ayrılmasını göstərməyiniz vacib deyil. Sadəcə -6 mol natrium bromid yazmağınız kifayətdir. Aydın məsələdir ki, bromlar natriumla bərabər qopur, yerdə qalır radikallar. Yerdə metil və etil radikalı qalıb. Onların üç çürə birləşmə ehtimalı var. 2 metil radikalı birləşə bilər. 2 etil radikalı birləşə bilər. 1 bir metil və 1 etil radikalı birləşə bilər. Siz sual edə bilərsiniz. Burda metil və etil radikalının hərəsindən bir ədəd var. Necə olur ki, onlar 2-2 birləşir və ya müxtəlif cür birləşir. Nəzərə alın ki, reaksiya mühitində ə, biz əgər bir reaksiya aparırıqsa, əlimizdə milyonlarla molekul tutmuşuq deməkdir. Yəni onların içərisində təbii ki, çox sayda metil və etil radikalları var. 2 metil radikali birləşərsə CH3CH3, CH3, yəni C2H6 alınar. Bu etandır. Etanın alınma ehtimalı 25%-dir. 2 etil radikali birləşərsə C2H5C2H5 C2H5, Bunu bir qədər əvvəl göstərdik. Butandır. C4H10. Butanın da alınma ehtimalı 25 faizdir. Metil və etil radikalları birləşərsə CH3 və C2H5 alınar C3H8. Yəni propan. Propanın alınma ehtimalı 50 faizdir. Deməli, iki fərqli alkil halogenid radikali birləşirsə, cüt sayda karbon atomu olan alkanların alınma ehtimalı 25% olur. Tək sayda karbon atomu olan alkanın alınma ehtimalı 50% olur. Bir nümunədə şaxəli quruluşlu alkil halogenidin virus reaksiyası üzrə neçə reaksiyaya daxil olduğuna baxaq etil bromid bu, bu radikal isə izopropil radikalıdır əgər yadınıza gəlirsə. Yəni ikinci karbon atomuna halogenin birləşməsi. 1-ci ehtimal 2 etil radikali bir-biri ilə birləşə bilər. Yəni CH3 CH2 və yenidən CH2 CH3. Burdan butan alınar. Bu aydın məsələdir. İkinci, etin radikalı ilə izopropil radikalı bir-biri ilə birləşə bilər. Gəlin bromları silək ki, sizi çaşdırmasın. Bu zaman iki radikalı elə yerləşdirməyiniz ki, onlar bromların qopduğu yerdən birləşsin. Yəni belə göstərək. CH3 CH CH3 Brom burdan ayrılıb, etin radikalını isə çevirib yazmağınız lazımdır ki, bromun ayrıldığı yerdən birləşməni göstərə bilərik. CH2 CH3 Sizin ikinci alınan maddəniz bu şəkildə olacaq. 2-metilbutan. Və üçüncü ehtimalla 2-izopropil radikali bir-biri ilə birləşə bilər. Onu da yenə də eyni şəkildə yazırıq. Bir izopropil radikalını yazaq. Digər radikalda brom ayrılan yerdən birləşdirəcəyimiz üçün fikrinizdə e, molekulu çevirin. Yəni brom ayrılıb yerdə qalan hissə CH CH3 CH3. Sizin 3-cü maddəniz də budur. Əslində e, 50% ehtimalı olan budur. Yox düz yazdım. E, deməli 2,3-dimetilbutan. alkanların laboratoriyada alınma alınmasının bəzi başqa üsulları da var. Bu üsullar 10-cu sinif dərsliyində yoxdur, lakin ə, tələbə qəbulun, yəni dimin köhnə vəsaitlərində var. Ona görə də birdən abituriyentlərin ehtiyacı olarsa, bu reaksiyaları da öyrənə bilərsiniz. Deməli, doymuş bir əsaslı karbon turşularının qələvi ilə dekarboksiləşməsindən Də ümumiyyətlə molekuldan hansısa bir qrupun ayrılmasını göstərir. Karboksilləşmə, yəni CO2 qrupunun ayrılmasını ifadə edir. Əgər oxun üzərində maddə yazılıbsa və orada plus işarəsi yoxdursa, artıq onu reaksiya daxil olur kimi nəzərdə tutmamalıyıq. Onun iştirakı ilə bu reaksiya gedir. Deməli CO2 qrupu ayrılır. CH3 və hidrogen CH4. Üsul çox sadədir. Radikal olduğu kimi qalır. Yenə də CO2 qrupu ayrılır. C2H6. 4-cü. Spiritlərin hidrogen yodidlə reduksiyasını. Spiritlər dedikdə radikalla birləşmiş OH funksional qrupu olan Ürüşmə maddələrinə sərdi tutulur. Spiritlərin hidrogen yodid ilə redüksiyasında birinci mərhələdə H2O ayrılır. C2H5 radikallı, yəni etil radikallı yodla birləşir. Olur etil yodid. İkinci mərhələdə etil yodid hidrogen yodidin ikinci molekulu ilə reaksiyaya daxil olur. Yodlar yod2 şəklində ayrılır qalır C2H6. 2 mərhələni ümumiləşdirib də yaza bilərik. Etil spirti + 2 mol hidrogen yodid. Mərhələlərdə cəmi 2 mol istifadə etdik. Alınan maddələr C2H6 əlavə məhsul kimi birinci mərhələdə, su ikinci mərhələdə yod alındı. Növbəti üsul Metal üzvi birləşmələrin hidrolizi. Məsələn, CH3 natrium + suyu HOH şəklində yazdıq. Üzvi kimiyada bu şəkildə yazmaq daha məqsədə uyğundur. Hidrogen atomu metil radikalına birləşir. OH qrupu isə natriyuma olur CH4 və natrium OH. Metal 2 valentlidirsə, onda 2 mol sudan istifadə edirik. 2 mol alkan yaranır və bizim nümunədə ZnOH2 yaranır. Toymamış karbohidrogenlərin hidrogenləşməsindən də alkanları almaq mümkündür. Toymamış karbohidrogenlər o deməkdir ki, molekulunda 2 qat və ya 3 qat rabitələr var. Yəni pi rabitələr var. Birinci e, misal ola bilər alkenlər. Alkenlər molekulunda 1-2 qat rabitə olan maddələrə deyilir. 2 qat rabitələrdən biri sigma, biri pi-dir. Deməli, alkenlərin molekulunda bir pi rabitə var. Molekulyar formulunu yazacaq olsa C2H4 şəklində yazarıq. Alkenlər hidrogenlə reaksiyaya daxil olduqda pi rabitə qırılır və hər bir alkenin bir ehtiyat valens imkanı yaranır. Hidrogenlərin biri bir karbona, digəri də o biri karbona birləşir. Formula baxaq. C2H4. Alkanlardan 2 hidrogen atomunun az olmasıyla fərqlənir. +2 hidrogen 4 topla 2 6. Toyunmamış karbohidrogenlərin digər sinfi - alkenlər. Alkenlərin molekulunda 1 üçqat rabitə olur. Onların birisi sigma, ikisi p-dir. Molekulunda 2 pi rabiti olduğuna görə, alkinlər 2 mol hidrogen atomunu özünə birləşdirə bilər. Formuluna baxaq: C2H2. Gördüyünüz kimi, uyğun alkandan 6 - 2 = 4 hidrogen atomu əskikdir. Ona görə də 2 mol hidrogen birləşdirdikdə alkana çevrilə bilər. Yüksək molekul kütləli doymuş karbohidrogenlərin termiki, yəni qızdırılmaqla və ya katalizator iştirakında parçalanmasından daha kiçik molekul kütləli alkanları almaq olur. Əvvəl sadə nümayəndələrə baxaq. Butanın parçalanması. Bu temperatur və katalizator iştirakında gedə bilər. Alkanların parçalanması zamanı, yəni biz buna cracking deyirik, həm alkana mələgəlir, həm də alken. 4 karbon atomu var. 2-si alkanın payına düşür, ikisi alkenin. C2C2 yazdıq. Biri alkan olmalıdır. 2 karbonlu alkan C2H6 olur. Etan. Alkeni tapmaq üçün ondan 4 çıxın. 4. Yaxud da alkenlərdə hidrogenlərin sayı karbon sayının 2 qatıdır. C2dirsə hidrogen 4 olacaq. Oktanın parçalanmasına baxaq. 8 karbonu var. Bölürük ortadan C4 C4. 4 karbonlu alkan C4H10 olur, butan. Alkeni də tapmaq istəsək 18-dən 10-u da çıxa bilərsiz, 4-ü 2-yə dəvura bilərsiz. C4H8. Yaxud heksadekana baxırıq. 16 karbonu var. 8 alkanda 8 də alkendə. 8 karbonlu alkanın 18 hidrogeni olar. Alkendə də 8 x 2 16 hidrogen olar. Sonda metanın başqa alkanlara aid olmayan xüsusi alınma məhsulları da var. Onlardan birincisi sintez üsulu karbon və hidrogenin qarşılıqlı təsirindən 500 dərəcədə hidrogenləşdirici katalizator kimi nikel götürülür. Ümumiyyətlə 8-ci B yarımqrup metalları hidrogenləşdirici katalizator kimi çox istifadə olunur. Əmələ gəlir metan. Və alüminium karbidin hidrolizindən. Hər iki reaksiya ilə siz qeyri-üzvi kimya kursundan tanırsınız. Alüminium hidroksid alınır və metan alınır. Laboratoriyada alkanların daha bir Grignard sintezi üsulu da var idi, lakin bu üsulla test toplusunda və ya materiallarda çox da rast gəlmirəm. Ona görə də sizə əlavə olaraq yükləməmək üçün bu isə onu qeyd etmədim. Hələlik və sonda onu da qeyd etmək istəyirəm ki, dərsə aid olmasa da sizin YouTube kanalına yazdığınız şərhlərin hamısını görürəm, lakin bəzilərini cavablandıra bilmirəm, çünki hansısa səbəbdən, bilmədiyim bir səbəbdən bəziləri yayımlanmır. Ona görə də əgər vacib bir sualınız varsa Fəmdən onu cavablandırmamışamsa, çalışın onu başqa bir videomun şərhinə yaxud Əsmər Əmid Facebook kanalına yönləndirəsiz. Sağ olun.